Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 250 kilometrlik radiusdə izlənilən atmosfer proseslərinə əsasən 26 avqust saat 10:30 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz, sabit hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-qərb küləyi müşahidə olunur. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.